Azərbaycan 2021-ci ildə Türkiyədən 8,2 milyon dollarlıq süd məhsulları ixrac edib. Bu barədə məlumat Türkiyənin Egey Su Məmulatları və Heyvan Məhsulları İxracatçılar Birliyinin illik hesabatında qeyd olunub. Bununla da Azərbaycan Türkiyədən ən çox süd məhsulu ithal edən ilk 10 ölkədən biri olub. Hesabat dövründə Türkiyədən 69 milyon dollar həcmində ən çox süd məhsulunu Misir ixrac eləyib. Bundan əlavə İraqa 60,5 milyon dollar, Əlcəzairə 57,4 milyon dollar, Çinə 52,8 milyon, Birləşmiş Ərəb Əmirliklərinə 24 milyon, Bangladeşə 23 milyon, Küveytə 14,4 milyon, Yordaniyaya 9 milyon və Şimali Kipr Türk Respublikasına isə 8,4 milyon dollar həcmində məhsul ixrac olunub.